أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم وبه نستعين وهو خير ناصر ومعين اللهم <coughs> طال Ordumuzun qazandığı bu uğurları xalqımız Sümmü Mühməd ümməti üçün xeyirli bərəkətli qərar versin inşallah. Allahutaal şəhidlərimizə gənni rəhmet eləsin. Yaralılarımıza tezliklə şəfa inayah eləsin. Təfsir dərslərimizə inşallah davam eləyirik. Yəni bir fasilədən sonra <laughs> Bu günki dərsimizin mövzusu budur. Qurani-Kərimdə təkrarların, təkrarın fəlsəfəsi nədir? <laughs> məsələn, niyə bəzi peyğəmbərlərin tarixi Qurani-Kərimdə təkrarlanmır? Əshab-ı Kehf hadisəsi, Əshab-ı Əykə hadisəsi məsələn Qurani-Kərimdə 14 surədə təkrarlanır. Həzrət İsa alayihissalam, Həzrət Musa alayihissalam, Həzrət İbrahim və Nuh alayhiməssalam hekayələri təkrarlanır. Bu bir sualdır Quran-Kərim təfsirində. Quran-Kərim marifini dərindən öyrənmək üçün bu kimin sualını eşidib və cavabını da öyrənmək zəruridir. Qısa da olsa cavab bundan ibarətdir. Əlbəttə, cavablar çoxdur. Peyğəmbərlərin həyat tarixi çoxlu ibrətlərlə doludur. Yəni bir ibrət dərsi yoxdur ki, götürüləsi bir ibrət dərsi yoxdur ki, Quran-Kərimdə bir ibrət dərsini deməklə nə iləsin kifayətlənsin. <laughs> Qur'an-ı Kərim-ni hər dəfə həmin peyğəmbərlərin həyatından danışanda ibrət həmin ibrət dərslərindən birindən danışır. Yəni müxtəlif baxış bucaqlarından bir peyğəmbərin həyat tarixini, hekayəsini danışır. Qur'an-ı Kərimdə adı çəkilən peyğəmbərlərdən, adı çox çəkilən və Həyat heç həyatı təkrarlanan peyğəmbərlərdən biri Musa (ə.s.)-dır. Bir dəfə Musa (ə.s.)-ın həyatına bu cəhətdən baxır ki, Firavunun evində yaxud sarayında necə böyüyüb, boya başa çatdı. Bir halda ki, Firavun öz düşməni olan şəxsi, yəni Musa (ə.s.)-ı öldürməkdən ötürü bəni İsrailin bütün oğlan uşaqlarını öldürdü, öldürdü. Qız uşaqlarını diri saxlatdırdı. İndi bu zaman, yəni bu, bu hissədə Allah mutal həzzəti Musa əleyhissəlamla danışırsa, burada mövzu artıq Allahın iradəsinin möhkəmliyindən gedir. Allahın iradəsi qaçılmazdır, məğlub edilməzdir mütləq baş tutandır, baş tutacaq. Bizə bunu öyrədir. Bəzən də görürük, yəni həzat-ı Mūsə əleyhissaləmin qəssəsin, hekayətinin Quran-ı Kərimdə oxuyanda bəzən də görürük, Musa əleyhissaləmin həyatından danışanda Musa əleyhissaləmin şücaət və cəsarətindən danışır. Bu zaman mövzu artıq başqadır. Buna artıq təkrar edilmir. Yeni bir mətləb öyrədir. Musa (aleyhissalam)ın cəsarət və şücaətindən danışır. <coughs> Musa (aleyhissalam)ın Əli yalın tək söz qardaşı Harunla bir, bir yerdə, bir yerdə birgə Allahlıq, Allahlıq iddiası edən bir şəxsin qarşısında, yəni bir nəfər yer üzərində tuğuyan etmək istəsə, özünün qüdrətli olduğunu demək istəsə, bundan o tərəfə söz yoxdur ki O da budur ki, desin ki, mən sizin Rəbbinizəm, yəni Allahlıq iddiası eləsin. Belə bir şəxsin qarşısında Allahın kəlamını çatdırır Musa əleyhissalam. Bu dəfə Allah Mutaal Musa əleyhissalamın şücaət və cəsarətindən danışır. "Məni İsrailə azad eləməsən və s. bu Musa əleyhissalamın Firavunun qarşısında olan sözü idi. Başqa bir dəfə əvvəlkilərdən fərqli olaraq baxış bucağı fərqli olur. Allah Mutaal bu zaman Musa'nın necə də Allahdan Allahdan imdad diləyərək və Allahın qeybi yardım edəcəyinə söykənərək bütün sehirbazların qarşısına çıxır. Yəni Allah Mütəal bu dəfə Musa əleyhissalamla danışanda onun necədir Allaha təvəkkül və imanından danışır, möhkəmliyindən danışır. Mövzu fərqlidir bu zaman. Artıq bu təkrar sayılmır. Firavun bütün sehrbazların qarşısında ixtiyarında hər şey qoymuşdu. Amma buna baxmayaraq Musa əleyhissalam yalnız və yalnız Allahın yardımını edəcəyinə söykəndir. Seherbazlarla qarşılaşdı və onların seherlərini batil elədi. Və sonunda seherbazlar hamısı təslim oldu. Belə bir şəxsiyyət öz Rəbbinə iman və təvəkkülünün nə qədər güclü olduğunu öyrədir bizə. Deməli Quran-ı Kərimdə hər hansı bir peyğəmbərin həyat tarixini, hekayəsini, adının çəkildiyini çox görürüksə Bu Qurani-Kərimin təkrarlığa yol verdiyi demək deyil. Bu əslində Qurani-Kərimin fəzilətidir ki, lazım olan dərslər və ibrəti nədir bizə çatdırır. Yəni bir hadisənin, bir tarixin, hadisənin və ya hətta bir şəxsiyyətin həyatından müxtəlif bucaqlardan ibrət dərsləri ola bilər və var. Allah Mutaal bizə bunları çatdırır. İnşallah Allahın köməyi ilə Allahutaal Qur'an-ı Kərimi yaxşı oxumaqda, öyrənməkdə, başa düşməkdə və əməl etməkdə bizlərə kömək olsun.